Damla nəşriyyatı, check-up 6 sınaq imtahanı, 3-cü sinif sual 48. Gördüyümüz kimi bizə bir fiqur verilmişdir. Bu fiqur müəyyən hissələrə ayrılmışdır və hər bir hissədə müvafiq ədədlər təsvir olunmuşdur. Oxun istiqamətini nəzərə alaraq, sualdan sonrakı ilk ədəddən başlayıb ardıcıllığımızı davam etdirək. 6, çıx 2, 4, 4 üstə gəl 5, 9, 9 çıx 2, 7, 7 üstə gəl 5, 12, 12 çıx 2, 10, 10 üstə gəl 5, 15, ardıcıllığımız çıx 2, üstə gəl 5 şəklindədir. Bu ardıcılığa əsasən 15-dən 2 çıxmalı sualı tapmalıyıq. 15 çıx 2 bərabərdir 13, yəni sual bərabərdir 13-ə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.